Salam dəyərli yoldaşlar, əziz abituriyentlər, mən Elnur Mehdili yenə sizlərdən bərabərəm. Bu gün də sizlərə artıq sınav 13-ün izahını təqdim edirəm. İzah etməmişdən öncə bir daha yenə məlumat üçün bildirim ki, bizim tam ödənişsiz, baxın, 1 qəpik ödəmədən tam ödənişsiz qrupumuzdan faydalanmaq istəyirsinizsə, mütləq və mütləq, bax, qeyd edilən nömrə bir dənə WhatsApp-ına yazın ki, ay müəllim, məni ödənişsiz qrupa əlavə et. Baxın, yox, yazıram 051 785 15 və 25. Aynı olur mu? Bax, bu nömrə WhatsApp-ına yazırsınız. Sadəcə bir də yazın, müəllim, məni ödənişsiz qrupa əlavə et. Adını, soyadını sinifinə qeyd edirsən, biz sənə qrupa əlavə edirik. Bu cür video izahlardan, çətin çəkdiyim mövzuların video izahı, PDF variantlarımız, sınaqlarımız hər birisini ödənişsiz şəkildə buraxılış imtahanına qədər faydalanırsan, bu da bizim sizə bir yesimiz. Aydın olur mu? Yolaşdır. Mütləq ömütləq yazın, faydalanır, çəkinmədən. Çəkdiyim deyə sınağımızın izahını. Deyir, olimpiyada sözündə səslərdən hansı tələffüz zamanı bir vahid azalır? Sözündə səslərdən hansı? Baxın, yoldaşlar, biz deyə bilərik ki, olimpiyada sözündə, baxın, yoldaşlar, nə azala bilər? Sözündə səslərdən hansı tələffüzün bir vahid azalır? Biz rahat çəkək, biz deyə bilərik ki, baxın, yoldaşlar, burada o çevrilir ayə, elə deyil, o çevrildi ayə. Olimpiyada, bir dənə sən bura ya artırırsan və fərq təfsir deyir ki, kar samitlər xeyir. Cincin samitlərin sayı əksinə artır, azalır. Qalın saitlər artmır. Elə olduğu kimi qalır. Dodaqların saitlərin sayı bəli azalır. Çünki burada bir dənə dodaqların saiti, olimpiyada üçün bir dodaqların saiti var idisə, o da yoxa çıxır və bir vahid azalır. Cavab olacaq, bir də D bəndi. Gəldi ki, anlamaq sözünün funksiyasıyla bağlı səhv. Anlamaq olu yoldaşlar, anlamaq, anlamaq. Demək burada, L çevrildi ya, Q da çevrildi X. Elə deyil yoldaşlar. A açıq dodaqlanma saatidir. Təbii ki, biz görürük ki, A açıq dodaqlanma saatidir, elə deyilmi? Doğru. Bizə isə fikir lazımdır, ha? Səs hərfinin sayı bərabərdir, bəli. Sözdə A hərfinin tabidir, bəli. Sözdə fərqli tərəfdə 2 samit var, qeyd etdim, bəli. Vurğu sözün ikinci hecasında xeyr, anlamaq. Vurğu üçüncü hecadadır, cavab olacaq, evəndir. Verilənlər içərisində hansı sözün fonik xüsusiyyətlərinə aid fikir yoxdur? Görə elə hansına aid fikir yoxdur? Gəl, baxaq. Yazılış edici arasında iki fərqli məqam var. Əvvəl baxın, yox, olur kəmənd, t, cəsarət, nən. Bax, bu bir dənə l çevrilir, n, ya, yoxsa bir dənə n artırsa. Al, bir çək, bir dənə, artıq, tamah, bir dənə, axar, baxar, r. Aydın olur mu? Deyir ki, hangi yox? Yazılış edici arasında iki fərqli məqam var. Bax, bu getdi nəyə? Cəsarət, nən sözünə. C-ni yazdım bura. Tərkibində yıl cinci samitçə qarşılığı vardır. Xiştirik. Bunu yazdım hara? A, bir çək sözünü. E də getdi bura. Tərkibində kar samitlərin sayı cinci samitlərin kar daha çox olsun deyirsə əgər, bax, t, b məndə baxın, t, x, t, h. 4 dənə kar samit. B də yazdım bura yoldaşlar. Tərkibində kar samitlə cinci samitlərin sayı bərabər durur kəmənd sözündə. K, t, kar, m, n, cingətli. A, da yazdım bura. Yerdə qaldı nə yoldaş? Yerdə qaldı. D variantı uyğun fikir yoxdur. Gəliş növbəti. Düzgün yazılış, yazılmış sözü müydü? Düzgün yazılmış sözü lazımdır. Kim, ki, durət, mafiya deyirək, mafiyadır. Bu getdi. Kübar, kübar, saxsam, lalədir. Bax, hamısı düzdür. Universal, təd, təd, qi, qad, uni, universaldır. Universal, universal getdi. Keçiddir, keçidir, dıdır getdi. Diksinmək, kombinat, kombinat getdi. Suca ətdir, j yoxdur, bu da getdi. Cavab oldu nə? Demək, B variantdır. Səhv fikirdir. Dilimizdəki sözdə leks mənası mənə malik olub olmasına görə 2 yerə bölünür. Demək ki, dilimizdəki sözdə leks mənası malik olub, bəli, 2 yerə bölünür. Bizə səhv fikir lazımdır, təbii ki. Bəzi sözlər həm həqiqi məzamədə işlənə bilər, bəli. Sözünü ifadə edir, ilkin məna, onun məcazı xeyr. İlkin məna, uşaqlar, həqiqi məna, məcazı yox, sənin cavabının cəbidir. Görür, yoluşu necə? Gəlir, şaltıya. Yaxşı sözünü hansı variantdakı nöqtəyə yeni yazsaq, onun ancaq qramı məhz olur. Yaxşı at xeyr, yaxşılığında yaxşı deyəm. Yaxşı, bu dəfə sən deyəmiz, burada yaxşı yazsam olur modal söz və yalnız qramı mənası olur. Cavab olacaq altıda cəbidir. Gəlir, şey deyəm, sən fikirdir. Bəzi sözdə çox mənə ola bilər, bəli. Amonimlər həm eyni, həm də müxtəlif nitqəsində ayrıla bilər, bəli. Antonimlər yalnız eyni nitqəsində ayrıla bilər, bəli. Sinonimlər bədii ədəbiyyatda cinas qafiyə yox. Cinas qafiyə uşaq yadda saxlayın ki, omonim sözlərdən təşkil olunur. Cinas qafiyə omonim sözlərdən təşkil olunur. Sinonim yox. Cavab olacaq deyə bəndir. Gəldik 8.
Elə Venn diaqramı tamamlayın. Amonim isə çox mənasız. Top, qaçma. Demək, biz elə bir ifadə yazmalıyıq ki, həm amonim olsun, həm də çox mənalı olsun. Elə deyilmi? Baxın, biz elə dolu sözü buraya yaza bilərik ya, dolu sözü. Dolu sözü həm amonim, həm çox mənalı. Məsələn, dolu fikir, dolu söz, sonra məsələn, dolu məna. Bu həqiqi məna. Çox daha doğrusu məcaz çox mənalı söz. Amonim kimi də dolu yağış eyni zamanda dolu qab. Bu da sənin amonim. Amonim kimi ola bilər, məcazləşdirsən çox mənalı kimi də ola biləcək, olacaq, A bəndi. Sonra şərhəsinin yerində yazıla biləcək sözü müəyyən. Mənaları arasında yaxınlıq olmur, söhbət amonimlə gedir. Həm eyni, həm də müxtəlif istinad olur. Eyni zamanda onun xüsusi isim kimi işlənə bilər. Baxın yola, biz söhbət nədən gedir? Təbii ki, bizim söhbət amonimdən gedir. Yaxınlıq olmur, həm eyni, həm müxtəlif. Cavab belə. Gələk onun sualı. Biri vurulmaq sözünün sinonimi. Vurulmaq təbii ki, bənd olmaq, hə? Bu dim toplu testində də var bu sual təbii ki, vurulmaq bənd olmaq. Cavab olacaq onun da C bəndi. Gəldik. Demək, sınaq biz mətnimiz. Hə, Sokratdan həyat dərsi. Deyir, bir gün məşhur qədim Yunan filosofu Sokrat bir kişinin çox narahat və nigaran olduğunu görür. Səbəbini soruşduqda həmin şəxs belə cavab verir. Yolda gəzən zaman tanışlarımdan birini gördüm və salam verdim. O mənim salamımı almadı. Etinasız və təkəbbürlü halda çıxıb getdi. Onun bu rəftarı məni bərk yandırdı. Məcazi də, məcazi mənə yandırdı. Məcazi. Axı xəttinə dəyəcək heç nə etmədiyimi əminəm. Buna görə də elə incimişəm ki, başqa heç nə haqqında düşünə bilmirəm. Sokrat soruşur. Elə buna görə kədər içindəsən, ki təcrübə bu azdır. Mən bu adamı çoxdan tanıyıram. Həmişə salamımız olur. Belə rəftardan kim inciklik duymaz ki? Sokrat soruşdu. Əgər görsən ki, yolda xəstə bir adam yerə yıxılıb və ağrıdan bükülübdür, buna görə də verdiyin salamı almır. Ondan inciyərsən mi? Ki, sual kişiyə boş və qəlbi görünsə də cavab verir. Əlbəttə ki, o an salam var da düşünməzdim, inciməzdim də kim xəstə adamdan inciyər ki? Əksinə, ona ürəyim yanardı və şəfqət göstərirdi. Çalışardım ki, onu həkimə aparım və qayğısına qalım. Sokrat deyir. Bunları ona görə deyirəm ki, ona onu xəstə bilərdim. Məgər insanın ancaq cismi xəstə olur, o kəsin rəftarı düz deyildir, məgər onun ruhu xəstə deyilmi? Hər kimin ruhu sağlam ola, o heç bir zaman pis rəftar etməz. Ruh və fikir xəstəliyinin adı qəflətdir, qəflət. Bu cür insanlarda incimək yerinə ona yardım etmək lazımdır, ona ruh təbibi tapmaq lazımdır. Bundan sonra heç kəsdən incimə, qəlbinə kim buraxma. Bil ki, bir nəfər pislik edirsə, həmin an o sağlam deyildir. Onun ruhu xəstədir. Ruhu xəstə insan. Gəldik 11-ə. Mətnində belə nəticə çıxmır. Görək elə aşağıdan çıxır. Mətnində necə nəticə çıxmır? Gəl, baxaq. Mətnində bir belə nəticə çıxmır. Necə nəticə çıxmır? Baxaq. Demək, insan davranışı onun ruh vəziyyəti haqqında fikir söyləməsi əsas verir. Bəli, xəstə olunması var. Salam vermək ki, almaq hər bir insanın etmək olduğu vacib şey. Bu mətnində yoxdur ki, ruh sağlığını yerində olmayan adamlardan tamam uzaq durmaq yox, əksinə onlara kömək etmək lazımdır. 2 növ, bax, mətnində nəticə çıxmır, hə? Cavabı deyə bəndi, elə. 2 növ, çünki mətnində belə məlumat yoxdur. Gəlir növbət. Mətnində tün qərəflə verilmiş ifadələrin kontekstə görə qarşılığını işləndiyi cümlə müydü? Bax, görə elə hardadır. Demək, görə elə hardadır. Demək, Duymaq bir də xəstə bilərdi, xəstə sanardı. Duymaq və sanmaq, hə? Xəstə duymaq və sanmaq. Görə elə hansıdır. Demək, mən də artıq özümü bu kəndin sakini hesab edirəm. Hesab etmək, mən də artıq öz kəndin sakini sanıram. Bax, sanmaq. Sanmaq. Hə? Bir. Sanmaq. Hesab etmək, bir. Arif databası kimi bu yerləri yaxşı tanıyırıq, xeyr. Bədənində illər ağrısını hiss etməyə başlamışdı. Hiss etmək, duymaq. Bax, hiss etmək, duymaq. 3. 2 dənə götürəcəksən, sənin cavabın olacaq 1 və 3. Görünüz, yoldaşlar, yəni iyi bəndə. Gəldik 13-ə. Sokrat və kişi. Düzgün fikir mi verdim? Gəl, baxaq. Demək, salam verməmək insan əxlaq tərbiyyəsi ilə əlaqələn. Əxlaq tərbiyyəsi yox, ruhunun xəstəliyi ilə. Bu yanlış. Sokrat yanlış. Heç kimdən inciməmək və kimdən uzaq durmaq tövsiyə edir, bəli. Kindən. Təkəbbürlüdür hamı ona salam verməyin xəstə bu yanlışdır. Xəstə adamlara qarşı xüsus həssas göstərən etiraf edir. Deyək ki, həkimə aparardım. Demək, Sokrata aid 2, kişiyə aid 4. Cavab olacaq, alın. Gəlir növbət. Üzərinə rəqəm yazılmış sözlərin həqiqi məcazı görə mətnindəkindən fərqli mənə. Baxın,
Mətnə fərqli mənada işlənən cümlə göstərir. Gəl baxaq. Demək. Baxaq gördə fəzilərim. Demək yolda bunun əvvəldə var hə. Baxın. Bərk yandırdı. Bir məcazi. Elə deyir bax bir məcazi. Sonra bir məcazi. İki ana. Kədər içindəsən. İki məcazi. Üç həqiqi. Sonra sağlam deyildir. Həmin, bilin ki, bir nəfər pislik edirsə, həmin o sağlam deyildir. 4 həqiqi. Demək, 1 həqiqi, 2 həqiqi, 3 məcazi, 4 həqiqi. Hə, baxaq. Həqiqi, həqiqi, məcazi, həqiqi. Bizə deyək, fərqli məna. Demək, 1 həqiqi, 2 həqiqi, yox, üzr, 1 məcazi deyəsən, hə? 1-2 məcazi idi. 1-2 məcazi, mən həqiqi yazdım bura. Demək, 1-2 məcazi. Bax. Demək ki, yoldaşlar, 1 məcazi idi, 2 məcazi idi, 3 həqiqi idi, 4 məcazi idi. Gəl, baxalım. Demək. Çərşənbələrin birində həyətdəki bütün lazım taxtaları yandırdı. Orada məcazi idi, burada yazdım həqiqi. Elədir, 1. Qutunun içində müxtəlif vaxtlarda alınmış əşyalar var idi. Qutunun içində. Orada məcazidir, burada həqiqi. 1-2. Şəhərə gedən yolun sağ, orada da həqiqidir, burada həqiqidir. Bunu götürmə, mənə deyir, fərqli mənim olsun. Belə sağlam düşüncəli insanlara hər zaman ehtiyac duyurduq. Orada, demək, məcazidir, məcazidir, burada isə həqiqidir. Elədir, 4. Demək, cavab olacaq, 1-2 və 4. Görürüz, yoldaşlar, fərqli mənim. Gəlir, şomur. Düzgün 1-2-4. Hansıdır? 1-2-4. Cavab oldu təbii ki, B-bəndir. Düzgün əlaqə müəyyədir. Səbəbi nə deyəcəm? Demək. Baxaq. Hə. Səbəbi nə deyəcəm? Tanışının kişinin salamını almaması, kişinin qanını qaralması. Səbəbi nə deyəcəm? Bir doğru. Elədir. Bir doğru. Biri götürdük. Bir doğru. Sokratın kişinin halının narahat olması, kişinin problemin maraqlanması. İki də doğru. Kişinin tanışının xəstə olması ona verilən salamı ala bilməz. Bu, xəstə söhbət deyil də axı. Kişinin tanışının xəstəliyi anlaması həmin tanışının kömək etməyə başlamaq. Xeyr, bu da yoxdur. Cavab 1 və 2, yəni cəbəndə. Tərkib hissələrini genişləndirə bilmək baxımından cümlələrə uyğunluğu və giriş əsas nədir? Görə elə hara artıra bilərik. Demək ki, bu kişinin heç vaxt unutmadığı bir həyat dərsi olur. Bu, Sokratdan sonra. Bu nəticə. 3-ə yazdım A. Demək olar ki, uşaqlığımız bir yerdə keçir. Əsas isə 2-ə yazdım B. Kim müdrik tövsiyələrinə görə Sokrat təşkil etdi? Nəticədə C. Dərmanları alar, başqa ehtiyacını ödəməyə çalışardım. Bu da əsas isə D. Kişinin bu məyus halı Sokrat çox təsir edir. 1-ə də yazdım E. 1-E, 2-B-D, 3-A-C. Elə deyil. Elə deyil, işte, cavab olacaq. Demək, 16-da A bəndir. Gəlir 17. Qəsdində rəqəm yazılmış hansı cümlələr çıxarsa mətnin özünə xələl gəlməz. Yəni, mətnində artıqdır da belə deyək. Baxaq. Səbəbi soruşdu, hamı şəxs cavab verir. Yox. İkini xəstə adamından inciyər ki, çalışardım ki, ona həkimə aparır. Baxın, ikini çıxara bilər ki, hə? İkini çıxara da oxu görüb məna verəcək. Kim xəst adamını inciyər ki, çalışardım onu həkim aparım və qayasını qalıb. İkini çıxarda bilərsin. Bunları görə dedim ki, onu xəstə bilərdim. O kəsin rəftarı düz deyildir. Bilərdim. Onca cismi xəstə olur. Üçü də çıxara bilərsin. İki və üç. İki və çıxara bilərsin, rahat şəkildə. İki və üç. Çünki onların mətnində bir artıqdır. 18. Mətnin məhz düzgün plan ardıcılığı mövdür. Yəni, baş plan hadisənin ardıcılığı. Elə deyil. Gələk, baxaq. Sokratın dəyərli məsləhətləri şikayət və incəliklə dolu. Nid, Sokratın diqqətini cəlb edən adam, mənasız kimi görünən sual, mərhəməti aşkara çıxanın cavab. Demək ki, olur. Birinci yerdə nə? Sokratın diqqətini cəlb edən adam. 3. 3-dən sonra gəl şikayət və incəliklə dolu nid. 2. Ona dərdini söylə. Dərdini söyləyən sonra mənasız kimi görünən sual. 4. 4-dən sonra mərhəməti aşkara çıxanın cavab. 5. 5-dən sonra Sokratın dəyərli məsləhətləri 1. 324-51 324-51 cavab C-məndir. Problem çıxış olur. Problem nə idi? Problem o idi ki, salama cavab vermir. Elə deyir, bura yazırsan ki, salamın alınmaması. Salamın alınmaması, salama cavab vermir və s.
Problem çıxış yolu nədir? Sokrat deyir ki, nə? Buna fikir vermə. Elə deyir, buna fikir vermə. Sonra məsələn, buna görə kin saxlama, ürəyinə kini yaxın buraxma və s. Mətin deyəsində müəyyən cümlədir. İdeya nə ola bilər ki? Belə deyək də, bura ideya yanadır ki. Kimin, bax, bu yazırsan ki, bax, mən deyim, sən yazarsan ki, yoldaşlar. Demək, kimin ruhu sağlamdırsa, o pis rəftar etməz. Ruhu xəstə olan insan zatən xəstədir, laqeydlik edər. Bax, bura yazırsan ki, kimin ruhu sağlamdırsa, o pislik, laqeydlik etməz. Kimin ruhu xəstədirsə, o demək, həqiqətən də xəstədir, pisliyi laqeydlik edər. Bax, belə bir ifadə burasını rahat şəkildə yaza bilərsən. Pis rəftar edən insanın ruhu xəstədir. Yaz qoy, getsin ideya. Yadış növbət sual. Uluqbəy. Gəlin ki, Uluqbəyə görə Uluqbəyə nə var burada? Deyək, dahi Türk-Özbək astronomunun, riyaziyyatçı Uluqbəy Məhəmməd Tarağay 1394-cü ildə anadan olmuşdur. Uluqbəy 15 yaşında Səmərqəndin hakimi təyin olunur. 1417-1420-ci illərdə o Səmərqənddə böyük bir mədrəsə tikdirir və bura İslam dünyasına çoxsa astronom və riyaziyyatçı dəvət edir. Uluqbəyin əsas marağı astronomiya, fəza cismi, baxın, astronomiya, fəza cisminin hərəkəti və vəziyyətini öyrənməsi idi. Onu məşhur edən isə 1424-1428-ci illərdə Səmərqənddə Xuxaq təpəliyində tikdirdiyi rəsədxana oldu. Onun köməyi ilə günəşin, ayın digər planetlərin, ulduzların koordinatları təyin edildi. 1907-ci il Uluqbəy Sultanın cədvəlləri əsərini yazdı. Bu özündə 1000-dən artıq ulduzun koordinatını əks etdirən ulduzlu göy kataloqu idi. Bu cədvəllərdə ulduzların koordinatları o qədər dəqiqli təyin edilmişdir ki, teleskop ixtira edilməmişdən təxminən 250 il əvvəl belə təqili mümkünlüyünə inanmaq olmur. 1907-ci il Uluqbəy astronomik ilin uzunluğunu 365 gün 6 saat 10 dəqiqə 8 saniyə kimi müəyyən etmişdir. Bu müasir təqvimdən cəmi 58 saniyə fərqlənir. Ay təqvimində aylarla fəsillər arasında əlaqə yoxdur. Ay təqvimində ay fəsillərin əlaqə yoxdur. Uluqbəy 1999-cu ildə düşməni Abbas bəy tərəfindən öldürür. Sonra Uluqbəy şöhrəti məhv etmək üçün Səmərqənd rəsədxanasına darma etmişdir. Lakin Uluqbəyin özündən sonra gələn dünya alimlərini heyrətə qoyan kəşfli elmi əsərləri heç itibata düşməmişdir. Onlar Uluqbəyin tələbəsi, məşhur Türk astronomu və Səmərqənd rəsədxanasının müdiri olan Əli Quşlu tərəfindən xilas edildi. Əli Quşlu elmi əsərləri götürərək əvvəlcə Herata, oradan İstanbula gətirdi. Həmin əsərlərin az sonra bütün dünya yayıldı. Uluqbəy yenidən şöhrətləndirən Hindistan rajası Çay Sinq olmuşdur. Onun əmri ilə alimin əsəri Hindistanda dəfələrlə nəşr edilib yayıldı. Uluqbəy rəsədxanasına bənzər 5 rəsədxan tikildi. Uluqbəy yarımçıq qalmış işlər davam etmək üçün rəsədxanaların dünyanın hər yerinə astronomlar gətirilirdi. Uluqbəy rəsədxanasının qalıqları yalnız 500 ildən sonra 1908-ci ildə tapılmışdı. 1908-ci ildə rəsədxananın qalıqları tapılmış təpədə qazıntı işlə aparmaq üçün çoxlu vəsə ayrıldı və bu rəsədxana tam aşkarlanmasına onun yenə bərbasına imkan verdi. Bu, Uluqbəyin ruhuna böyük ehtiram idi. İnsan nə qədər mənəviyyatsız olarmış ki, bu cür alimi öldürsün. Dünyaya bir dünya bəxş edən alimi öldürmək özü bir dünyada ən böyük cinayətdir. Deyə bilərik mi? Bəli. Gəldik suallara. Demək ki, yoldaşlar, suallarımıza bax. Demək ki, bəzi məşhur adamlar öz şöhrətlərinə görə davamçılarına borcludurlar. Fikrin mətnin neçənci abısına görə əslinə olur. O deyir ki, Uluqbəydə, demək ki, bax, birinci abzas. Çünki Uluqbəyin itibatmağına kömək it qoymurlar, deyir itibat. 2, 3, 4, 5. Deyir ki, alim, Uluqbəyin özündən sonra gələn dünya alimləri, heyrətləri qoyan kəşfləri elmə səhəliyə heç də itibatı düşmədi. Baxın, alimlərin. Uluqbəyin tələbəsi, məşhur astronom Əli Quşçu onu qoruyub saxlayır. Bax, biz 5-ci abzasa görə deyə bilərik ki, bəli, Uluqbəyin həyatda yaşamaqla bir nömrədə onun köməkçiləri, şagirdləri köməkdir. Cavazıb 5. Uyğun müydü? Əli Quşçu və Çay Sinq. Bax. Demək, Uluqbəyin əsərlərindən məhv olmadan xilas etdi. Söhbət kimdən gedir? Əli Quşçudan. 1A. Uluqbəyin əsərlərini öz ölkəsindən məşr etdirdi.
Çaysim, 2B. Uluqbən əsərlərin dünyada yayılmasında səbəbkarı oldu. Dünyada yayılmasının səbəbkarı oldu. Əli Quşçu, C. Uluqbən yarımçı işlərin davam etdirilməsi üçün işlər gördü. Hə? Bu da D. Çaysim, çoxlu alim bəhmətlidir də. 1AC, 2B-dir. Hə? 1AC, 2B-dir. Səb olacaq? C bəlidir. Uluqbən aid olmayan fikirlər müəyyədir. Baxaq. Aid olmayan fikirlər. Teleskopun ixtirasında onun da əməyi olmuşdur. Xeyr, teleskop onunla 250 sorulub. Elə deyil, bu yanlış. Tələbəsi tərəfinin ölümündən xilas edilmək. Ölümündən xilas edilmək. Ölür. Tələbəsi tərəfinin əsərlərə xilas edilmək. Uluqbay adı olmayan fikir ilə birdən ikidir. Orada. Gördüyü. Cabıca bəndir. Mətnində bu qəyata gəlmək olmaz. Baxaq. Teleskop 16-cı əsrin sonunda ixtira edilmişdir. Demək, 16-cı əsrin sonunda ili 250 sorulub. Elə deyil. Baxaq. Demək. Üstünə gəl 250 il. Nə qədə eləyir? 17-ci əsrdə. 1680-ci il, hə? 1687. 1687. Bu da düşünün neçənci ilə? Yəni, 1437 üstünə 250 gəlir. 250 sonra teleskop mənəşdir. Elə deyir. İxtidmə təxminə 250 əvvəl belə dəqiq 250. 1680. Bu 17-ci əsr, 16-cı əsr deyil. Bu yanlış. Bir yanlış. Demək, bir götürdü yanlış. Abbas bəy Uluqbəy arasında elmi rəqabət, elmi rəqabət yox idi. Belə bir məlumat yoxdur mətnində. 1-2 bax, yanlış elə 1-2-dir. Uluqbəyin əsərlərinin heç bir yoxa çıxmadı. Çünki onun sonradan dostları, tələbələr qorudu. Uluqbəyin yetişdirdiyi tələbələr vardı bəli. Cavab olacaq 1 və 2, hə? Yəni bəndə. Düzgün fikir müəyyədir. 3-cü abzasda olan fikirlə ehtimal kimi verilir. Xeyr, fakt. Giriş mənətcəsində bir-bir ziddiyyət fikri ifadə olunmuşdur. Mətn nəticəsində analıqan fikirlər var. Mətnin 4 əzəsində məzmun uyğun olmanı cümlə işləmişdir. 5 və 6 əzəsində yeni dəyişdirsə, mətn məzmun aid olunur. Cavab olacaq, burada deyibəndir. Mətnin 4 əzəsində məzmun uyğun olmanı cümlə işləmişdir. 4 əzəsində, baxın yoldaşlar. 1, 2, 3, 4, hə, bax. Deyir ki, bax bu ifadəyə bax, bax burasında bu ifadəyə bax, bax bu ifadə mətnə yaddır. Baxın, çünki burada isə ondan söhbət gedilmir. Deyir ki, bax burada bax. Ay təqvimində fəsillərlə, ailə fəsillərsindən fərqi var. Baxın, ay təqvimində ailələrlə fəsillərsindən fərqi var. Bu, 4-cü abzasında olan yad cümlə. Gördünüz yıllaşda, həmin cümlə mən sizə göstərdim, məyanı şəkildə. Cabaca nə? Deyir bəndə. Mətən sən düzgün fikir müəyyədir? Düzgün fikir. Demək, Uluqbəylə bağlı hansı fakt heyrət doğurur, bunun səbəbi nədir? Ulduzlar kartını dəqiqlik təyin etmişdi, həmin dövrdə teleskop ixtira edilməmişdi, bəli. 250 sonra dəqiq vermişdi. Səmərqənddə böyük bir mədrəsə tikdirmişdi, o dövrdə Səmərqənd mədrəsə yox idi. Yox. İlin sonluğu 58 saniyə fərqlənir, bəli. Baxın, 1-dən 3-ü düzgün fikir, Uluqbəylə heyrət doğuran babalardır. 58 saniyə cəmi fərq verir, görün necə dəqiq deyil, 1-dən 3. Hə? Cavaca deyil. Müəyyən qayda üzrə tərtib edilmiş şeylərin siyahısı, hə? İzahına görə ifadə qarşısında rəqim yazır, hansı cümlədə işlənmişdir? Sxem cədvəldir, hə? Cədvəl deyə bilərik mi? Sxem cədvəl və s. Demək, sxem cədvəl. Ana sxem cədvəl. Koordinat, bax koordinat, bax koordinatdır deyə bilərik, sxem, cədvəl, koordinat bax. Ulduzun koordinatı əks etdi, ulduzun göyün kataloqu idi. Koordinat, cədvəl, sxem deyə bilərik deyə. Müəyyən qayda üzrə tərtib edilmiş şeylərin siyahısı, koordinat, koordinatları. Cavab olacaq 4-də, yəni iyi bəli, koordinat sözü. Gəlirəm 8. Həm Uluqbəy, həm də siyahısınki aid ümumi fikir müəyyədir. Hər ikisindən ümumi fikir nə ola bilər ki? Əməkdaşı üçün çox sayı astronom dövr, bəli. Çay Sig də çoxlu işə gətirib, həm Uluqbəy də çoxlu alim gətirib, ölkəsini dəvət edib və astronomi inkişaf elətdir. Belə deyil, cavab-cavabəndir. Biri Hindistana, biri də Səmərqəndə. Mətnə tütün qarafi verilmiş ifadənin mənasını izah edin. Baxaq. İtibata düşmək, itibata düşmək nədir? Yoxa çıxmalıdır, hə? İtibata düşmək, yoxa çıxmaq. İtibata düşmək, yoxa çıxmaq, məhv olmaq. Hə? Yazıram ki, yoxa çıxmaq. Yoxa çıxmaq. Məhv
olmaq və s. yoxa çıxmaq, məhv olmaq, yox olmaq. Belə ifadə yaza bilərsən. Ulıqbəyin fəaliyyətinə müasir dövrdə də hörmət yanaşır fikrin doğru müəyyəndir. Lap son cümlə var, lap son cümlə var. Ha. Deyir ki, demək, qazıntı işlər apardı. Bax, lap son cümlə bura götürüb yazırsan, baba. Bura. 1900, baxın, 1908-ci ildə qazıntı işlər aparılıb və müasir dövrdə. 1908-ci rəsadxan qalıqları tapılmış və təpədə qazıntı işlər aparmaq üçün çoxlu rəsad ayrıldı. Bu da rəsadxanın tam aşkarlamasında onu yenidən o yeni bərpasında kimi. Bax, bu cümləni sən daha çəkil oraya yaza bilərsən. Bunu da yazdıq bura. Bu da getdi, 30-cu sual. Belə dəyərli yoldaşlar, inşallah növbəti sınaqda sizlərdən, 14-cü sizlərdən görüşəcək. Diqqətinizə görə təşəkkür edirəm.